Növbəti nominasiyamız isə ilin gənc rejissoru nominasiyasıdır. Nominasiyanın qalibi, məhz o da Naxçıvan televiziyasının əməkdaşıdır, Aydın Orucov. Aydın Çingizoğlu imzası ilə məhz onun video çarxlarını hazırladıqları video materialları izləyə bilmişsiniz. Rejissor baxışı fərqlidir deyirlər. Mən də çalışdığım qədər ətrafıma fərqli baxmağa çalışıram. 2017-ci ilinin yekununda ilin gənc rejissoru nominasiyası üzrə mükafatlandırmağım mənim üçün doğrudan da sevindirici oldu. Bir gənc olaraq söz verirəm ki, önümüzdəki illərdə də çalışdığım qədər ətrafıma fərqli baxıb və tamaşaçılara fərqli çəkilişlər təqdim etməyə çalışacağam.